Ermənistanda ictimai-siyasi böhran davam edir. Artıq bir neçə müddətdir ki, Ermənistanın keçmiş rəhbərləri və onlara yaxın çevrələr kütləvi aksiyalar təşkil etməklə ölkədə vəziyyəti gərginləşdirir. Məqsəd Nikol Paşinyan iqtidarını devirmək, hakimiyyəti zəbt etməkdir. Bu isə 1998-ci ildə kütləvi itayətsizlik təşkil etməklə Robert Koçaryanın, Levon Terpetrasyanın istefasına nail olmaq və hakimiyyəti mənimsəmək ssenarisi ilə eynilik təşkil edir. Ermənistanda Robert Köçəryan hakimiyyətdə olarkən iqtidarla terrorçular arasında həmişə güclü əlaqələr olub. 1997-ci ildə nümayişçilər Ermənistan parlamentini işğal edəndə prezident Köçəryanın onlarla birbaşa danışıqlara getməsi bunun sübutudur. Həmin qüvvələrə arxalanan müxalifət xalqın Nikol Paşinyanın Qarabağ siyasətindən narazı olduğunu nümayiş etdirməyə çalışır. Sonuncu parlament seçkiləri isə onu göstərdi ki, hətta Azərbaycanla müharibədə ağır məğlubiyyət, çoxsaylı insan itkisinə baxmayaraq, erməni xalqı keçmiş cinayətkar və qaniçən rejimin rəhbərlərinə yenidən meydan vermək niyyətində deyil. Yəni, Paşinyanın kapitulyasiya etməsi əslində Ermənistanın kapitulyasiyasıdır. Paşinyana qədər Ermənistanı idarə edənlər ölkəni bu vəziyyətə gətirmişlər. Onlar çox gözəl təsəvvürlərə malik idilər ki, vaxt gələcək, bu işğalçılıq siyasətinin zərbəsi onlara dəyəcək. Paşinyan Ermənistanın ağır məğlub durumunu qismən də olsa yüngülləşdirmək üçün çox cəhdlər etdi. Spekulyasiyalara əl atdı, manipulyasiyalar etməyə çalışdı, amma heç nə alınmadı. Belə olan təqdirdə artıq sülhdən danışmaq məcburiyyətində qaldı. Yəni, bugün Paşinyanın sərgilədiyi mövqe Azərbaycanın düşməni sülhə məcbur etmə strategiyasının nəticəsidir. Ekspertlərin fikrincə, Köçəryan Sarkisyan rejiminin nümayəndələri Paşinyan hakimiyyətinə təsirli təzyiq göstərmək üçün küçələrə lazımi kontingenti çıxarmağa və onları hakimiyyətə qarşı səfərbər etməyə nail ola bilmədilər. Əslində, Ermənistanda baş verənlər 2008-ci ildə Robert Köçəryanın hakimiyyətə gəlməsi üçün qurulan ssenarinin başqa bir versiyasıdır. General Samvel Karapetyanın Xankəndində 4 gəncə atəş açması bunu daha da sürətləndirir. Azərbaycan ərazisində vəziyyəti gərginləşdirməyə cəhd edən Köçəryan Sarkisyan rejimi və onların Qarabağdakı əlaltıları, o cümlədən General Samvel Karapetyan unutmalı deyil ki, Qarabağ Azərbaycan əraziləridir. Bu ərazilərdə baş verən proseslərə Azərbaycan heç bir halda biganə qala bilməz. Azərbaycan ordusunun imkan və potensialı heç bir halda erməni qatillərinə imkan verməz ki, 2008-ci ildə Ermənistan ərazisində törətdiklərini Qarabağda da təkrar etsinlər. Ermənistandakı mövcud vəziyyət ölkənin daxili işidir. Amma bunların Azərbaycana mümkün təsirləri leqal yollarla cavablandırılacaq. Çünki bugün nə ordumuz 90-cı illərdəki ordudur, nə də hazırki reallıqlar o dövrdən üst-üstə düşür.